Salam dəyərli izləyicilər. Bu gün mənə bir məlumat gəldi. Taxta Körpü qəsəbəsindən Ağcabədir rayon ərazisində yerləşən Laçın qaçqınları üçün nəzərdə tutulmuş ərazidir, bir qəsəbədir Taxta Körpüdə. Elə bir məlumat gəldi ki, yəni doğrudan da çox vicdansızcasına, çox əgər kobud ifadə edəcəmsə üzrlü hesab edin, amma doğrudan da bir elə bir hadisə, elə bir məsələdir ki, burada nə desəm bu keçərlidir, üzürlüdür. Demək ki, Taxta Körpüdə bu gün səhər Facebook 1-2 saat əvvəl Facebook profilimdə paylaşmışdım. Mən paylaşım etdim. Taxta Körpüdə gizlədilmiş cinayət hadisəsi. İlk öncə mən onu sizləri mən bu məlumatla bilgiləndirim, belə deyək, məlumatı verim, sonra yenə baxarıq. Demək ki, Taxta Körpüdə Laçın rayonlar, Laçın qaçqınları üçün nəzərdə tutulmuş, Ağcabəd ərazisində salınmış bir qəsəbədir. Əslən Zəngilan rayonundan olan Zabit adlı şəxsin ailəsinə Ağcabəd rayonunun Taxta Körpü ərazisində məcburi köçkünlər üçün salınmış 552 saylı qəsəbədə 196 saylı ev verilmişdir. Zabit və həyat yoldaşı Bənövşə əqli cəhətdən qüsurludurlar. İkisi də oligofreniya xəstəsidir. Onların iki qız övladları var. Ailə nəzarətsiz olduğu üçün onların böyük qızlarına bir neçə il bundan öncə naməlum şəxslər tərəfindən təcavüz edilmişdir. Hər gecə onların yaşadıkları evə müxtəlif adamların gəlməsi qonşuları ciddi narahat etdiyindən dəfələrlə Laçın rayon icra hakimiyyətinə və hüquq mühafizə orqanlarına müraciət etsələr də heç bir tədbir görülməmişdir. Mövcud qanunvericiliyə görə hər iki valideyni əqli cəhətdən qüsurlu olan uşaqlar ailədən alınaraq dövlət himayəsinə verilməlidir əslində. Nəhayət, növbəti cinayət xarakterli biabırçı hadisə baş verib. Çox heyf ki, onu gizlətməyə çalışdılar Laçın rayon icra hakimiyyəti və prokurorluq gizlətməyə çalışdı. Amma indi, yəni mümkün deyil, indi hansı devirdir ki, nəyisə gizlədəsən, hansısa hadisəni gizlədəsən. Demək ki, həmin ailənin 2006-cı il təvəllüdlü 14 yaşı tamam olmayan Səlimova Aysel adlı qızı 29 aprel 2020-ci il tarixdə, 2 həftə öncə, bir neçə şəxs tərəfindən evdən aparılaraq təcavüz edilmiş, sonra isə onu möhkəm döyərək, paltarlarını soyundurub çılpaq şəkildə yaşadığı evin yaxınlığına atmışlar. Demək ki, təcavüz edilib döyülən Aysel Səlimova gecə saat 3 radələrində Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin 102 məlumat mərkəzinə zəng edib, hadisə barədə xəbər verərək Laçın rayon mərkəzi xəstəxanasına gəlmiş və ilkin tibbi yardım almışdır. Şikayətlə bağlı Laçın rayon polis idarəsində araşdırma aparılarkən məlum olmuşdur ki, müxtəlif vaxtlarda 60-dan çox şəxslər onu təcavüz etmişlər. Yəni, bu təcavüz edən insanlar arasında bu mənbə, bu doğru, düzgün məlumatdır. Bu, onu təcavüz edən şəxslərin içərisində Laçın rayon polis şöbəsinin əməkdaşları, dövlət idarələrinin məmurları, Taxta Körpü ərazisində yerləşən hərbi hissənin hərbiçiləri, taksi sürücüləri, qəsəbə sakinləri və Ağcabədi rayonundan da sakinlər olduğu bildirilir. Demək saxlanılan, istintaqa cəlb olunan, dindirməyə aparılan şəxslər 60 nəfəri keçdi. Hətta mənbə deyir ki, Ağcabədi qəsəbə, demək Taxta Körpüdə hətta hər kəs bir-birinə artıq şübhə edir, ehtiyat edir. Görəndə bir-birinə deyir, soruşurlar ki, sənin adın çıxmayan həmin siyahıda. Belə bir məlumat verildi. Laçın rayon polis şöbəsində obyektiv araşdırmalara başlansa da rayon icra hakimiyyətinin başçısı Adil Nəzərli və rayon prokurorun səlahiyyətlərini icra edən Ceyhun Almasovun göstərişi ilə istintaq işi qapanmışdır. Sadəcə olaraq hərbiçilərdən 5000 manat və digər şəxslərdən isə 1000 və 3000 manata qədər rüşvət alaraq baş verən cinayəti hadisəsini örtbasdır edildiyi deyilir. Aysel Səlimovanın özündən böyük bacısı da eyni talih yaşamışdır. Demək, mənbə deyir ki, polis idarəsinə, 102 xidmətinə şikayət daxil oldu. Daxil olan kimi anda rəis həmin o polis əməkdaşlarının vəsiqələrini aldı, xidməti vəsiqələrini aldı. Yəni ki, onları artıq qovulmuş hesab olundu.
Bu bir şey değil. Bu ölkədə insanların hüquqları hansı meyarlarla qorunur? Yazmışdım da Facebook profilimdə ki, Laçın rayon icra hakimiyyətindən, Laçın rayon prokurorluğundan və polis şöbəsindən baş verən cinayət hadisəsinə görə açıqlama gözləyirik. Yəqin ki, açıqlama verəcək. İndi bəzən deyirlər ki, Facebook səhifəsində, profillə, sosial şəbəkələrdə, saytlarda belə bir ölkəmiz haqqında belə bir məlumatlar yaymayın. Digər düşmən ölkələr, Ermənistan və nə bilim, müxtəlif ölkələr baxır, bizə gülməsin. Əvvəla, mətbuatın işi ictimailəşdirməkdir. İkincisi də ki, biz belə üzr istəyirəm hərbimizdən qudurduruq məmurların bəzilərini ki, niyə yazılmasın? Yazılmasın ki, xarici ölkələrdə digər millətlər bilməsin, bizə ayıbdır, amma eyb olduğu, amma nə eyb var? Bu hadisə 14 yaşına çatmamış bir qız uşağına, bu cür namussuz bir, biz dədə-babadan uşaq vaxtından Sovet rejimi idi onda, eşitmişdik, görmüşdük ki, duyurduk, deyirdilər ki, el obanın qeyrəti namusunu çəkmək lazımdır, istər fəhləli, istər icra başçılı, prokurorlu, rəisli, məsələn, nə bilim, generallı, iş adamı falan, elin obanın namusunu çəkmək lazımdır. Çox heyf ki, Aqil Nəzərli kimi icra başçısı olan prokuror da bilmirəm kimdir indi, onun əvəzini Almasov icra edir, ne edir bilmirəm. Çox heyf ki, biz əgər ölkəmizdə gözümüzün qarşısında bu şərəfsiz alçacasına namussuz hərəkət ediriksə, biz erməni əsirliyidə olan namusumuzu, qız gəlinlərimizin qədrini haradan biləcəyik? Bu faktdır. İkincisi də ki, orada deyilir, Mali İdarəsinin buhalteri deyildi, kim deyildi? Yəni bu dərəcədə axsaqqal kişi var orada deyil, nə bilim, elə insanlar deyilir ki, bu hadisəni gizlətmək mümkün deyil. Mən əvvəla üzümü ölkə rəhbərinə tuturam. Ki sizin ölkənizdə hər bir Azərbaycan vətəndaşının qarantı olacağını and içdiyiniz bir ölkədə belə bir hadisə baş verir. Bu, belə deyək, mən bugünlər özümə gələm, fikirləşdim ki, zəhənlə korrupsiya rüşvət olaydı, tək belə bir hadisə olmayıdı. Gör nə vəziyyətdir. Korrupsiya rüşvət olmağı artıq məni sevindirir. Yəni ki, sizin rəhbər olduğunuz ölkədə, hansısa bir ərazidə 60-dan çox şəxsin, kişi, özünə kişilən insanın bir 14 yaşına çatmamış sizin vətəndaşınıza bu şərəfsiz namussuzcasına hərəkəti, əxlaqsız hərəkəti bu yol verilməzdir. Mən sizə müraciət edirəm ki, bu məsələyə biganə baxmaq lazım deyil. Aşağı təbəqələr, məmurlar. Siz çox istərdim ki, göstəriş verəsiniz, bununla çox ciddi məşğul olsunlar. Mən üzümü tuturam baş prokurora, Daxili İşlər Nazirinə və Dövlət Təhlükəsizlik Xidmətinin rəisinə ki, bu keçiləsi bir məsələ deyil, bu haqqında danışılası bir məsələ deyil. Bu çox, yəni söz tapmaq olmur ki, bunu nə cür ifadə edəsən, nə cür buna qiymət verəsən ki, bu, amma yenə dediyim kimi, bu bağışlanması, bu güzəş ediləsi bir məsələ deyil, 3-5 min, 100 min milyonlar da deyil, bu bir ölkənin vətəndaşlarının namusudur, bu hər kim, nə bilim, valla, yəni, çox söz danışmaqlar, paposlar, hər kəsin başına gələr filan, artıq bu sözlərdən keçir. Özünə hörmət edən insan 13-14 yaşında, 14 yaş tamam olmamış bir qız uşağına qarşı bu hərəkət, halbuki ağlı başında olan insanlar, idarə işçiləri, nə bilim, polis əməkdaşları filanları bu yol verilməzdir. Artıq burada söz düşür ölkə rəhbərinə, Respublika prokuroruna, Daxili İşlər Nazirinə və istəsə, İstəsə ona görə deyirəm ki, DTX-ın bəlkə də bu iş onun belə deyək, səlahiyyətində deyil, onun işi deyil. Amma hər halda Dövlət Təhlükəsizlik Xidmətinin rəisinə ki, bu məsələ ilə maraqlansınlar və bu güzəşt ediləsi bir hadisə deyil. Hansısa bir rayonda, ərazidə Azərbaycan vətəndaşları Azərbaycan qızına qarşı etdi ki, bu etkilər, bu namus, təcavüz məsələsi, bu heç də güzəşt olması qətiyyət məsələ deyil. Son dəfə yenə də üzmü tuturam. Mən ilk onu da deyim ki, Aqil Nəzərlinin icra başçısı olduğu rayon bundan artıq, belə deyək, özbaşınalıq bundan da artıq olacaq. Niyə? Çünki Aqil Nəzərlinin dekabr ayında Aqil Nəzərliyə görə müqabil Baxışov adlı bir keçmiş müəllim intihar etdi və gedib Aqil Nəzərlini dedilər ki, gedib qəbuluna nəsə bir şikayət olub, əgər baxmasa mən intihar edəcəm deyib. Aqil Nəzərliyə də ged nə istəyirsən elə demişdi və həmin gün axşamı gəlib öz kəndi yaşadığı evində özünü asaraq intihar etmişdi və bir neçə həftə, hər həftə, demək 2-3-cü günləri Laçınlılar 200, 100, 300, bir neçə yüz nəfər prezident aparatının qarşısına etiraza gəlirdilər. Yəni, Aqil Nəzərli artıq o qədər səlahiyyət, belə deyək də,
səriştəsizliyini göstermişti, şikayetçileri getirip prezident aparatına kadar çıxartmışdı. Valla, yani həbs olunan bir neçə rayon icra başları həbs olunur, bu gözəldir. Yani korrupsiya əməlləri varsa, rüşvət varsa, demək ki, yeyinti falan varsa, xalqa, vətəndaşı zülüm etmə varsa, həbs olunmalıdır. Ama onlardan daha çok vacib olan vətəndaşın, xanımın, kızın namus məsələsidir. Ve mən elə gəlir ki, həbs olması, icra başçısı varsa, məmur varsa, birinci növbədə aqil nəzərli olmalıdır. İndi söz dediğim kimi, yenə də ölkə rəhbərinindir, nə qərar verəcəksə, özü baxacaq indi və Respublika Baş Prokuror, Daxili İşlər Nazirliyi və DTX, Dövlət Təhlükəsizlik Xidmətinin rəisinə müraciət edirəm ki, yəni artıq göstəriş, yol sizindir, söz sizindir. Bu vəziyyətdə bir araşdırın, baxın, görün ki, əgər nə dərəcədə yalan doğruluq var, mən verdiyim məlumatlar tam doğru, düzgündür. 102 xidmətinə də gedib məlumat. Mərkəzi xəstəxanada da hər yerdə qeydiyyat da var idi. İstintak başlandı. 60 nəfərdən çox cəlb olunub dindirməyə. Yenə dediyim kimi, bu hər bir vətəndaşın borcudur, amma yenə də siz səlahət olaraq, siz hüquq mühafizə orqanlarının rəhbəri olaraq Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Baş Prokuror və Daxili İşlər Naziri təbii ki, başda ölkə rəhbəri olmaqla. Çünki ölkə rəhbəri hər bir vətəndaşın şərəf və ləyaqətinin bütün hüquqlarının qarantı olacağını and içmişdi və hansı məmur necə elə bilmirəm, onu gözdən salmağa çalışır. Yəni nədir? Bu tamam başqa bir mövzudur. Bunun danışılması yeri deyil. Yəni ölkə vətəndaşının and içib şərəf və ləyaqətini, hər bir şeyini qoruyacağını, hüquqlarını qoruyacağını and içdiyi 14 yaşlı qız, 14 yaş tam olmamış bir qızın bu formada bir 60'dan çox şəxsin özünə kişi hesab edən dırnaq arası kişilərin təcavüz məsələsidir. Bu prezident yəqin ki, mən inanıram ki, buna ciddi reaksiya veriləcək. Verilməsə də artıq bu yenə də vətəndaşların və digərlərinin öhdəsinə düşəcək və ölkə rəhbəri və hüquq mühafizə orqanları öz sübut edəcəklər biz ölkəmizin namusuna, vətəndaşımızın başına gələn bu məsələyə necə reaksiya veririk. Amma mən inanıram ki, müsbət o mənada ki, ciddi reaksiya veriləcək və aqil nəzərli başda olmalı, bu işdə kimin əli var, kimin biganəli varsa ciddi cəzalanacaqlar. Təşəkkür edirəm hər birinizə, çox sağ olun.